Siyasi məhbus Əfqan Muxtarlının vəkili Nemət Kərimli onunla görüşə getdiyi zaman penitensiar xidmətin əməkdaşlarının ona qarşı qanunsuz axtarış aparması haqqında kanalımıza müsahibə verib. Vəkil bildirir ki, penitensiar xidmətin rəisi və əməkdaşlarının ona təzyiq göstərməsindən şikayətçidir. Həmin müsahibəni təqdim edirik. Ayın 20-sində mən 16 saat cəza çəkmə müəssisəsində məhkum həyatı yaşayan siyasi dostlar Əfqan Muxtarlı ilə görüşə getmişdim. Görüşə gedərkən orada təxminən 45 dəqiqədən sonra məni içəri buraxdılar və içəri gedərkən, gələndən sonra isə mən dedilər ki, üzərimdə axtarış aparacaq. Amma onun qaydalara görə içəri daxil olarkən təhlükəsizlik qaydalarının olduğu olaraq yoxlamanı keçməlisən. Bu adətən X-ray orada aparatı var, ondan keçsən. Əgər səs olursa, ya yoxlama olur və yaxud da onların əllərində o dəmirə həssas aparatla yoxlayırlar. Lakin onlar başqa bir otağa dəvət verdi. Mən getdim, onlar gördüm, axtarış aparmaq istəyirlər. Gərginliyi yaratmamaq üçün sadəcə mən icazə verdim, axtarış apardı. Onlar təxminən ayaqqabımın içinə qədər, corabıma qədər axtardılar bütün hər yerim. Və həmin vaxtı da mən digər məhkəmə prosesindən çıxmışdım. Artıq Bakı Ağır Cinayət Məhkəməsinə gələndə orada qeydlərim, mənim məhkəmə götürdüyüm qeydlər də var. İki vərəqəyim var, qeyd vardı. Bundan sonra mən Əfqanla görüşdüm, biz uzun söhbət elədim. Geri qayıtdım və qayıdarkən buraxılış vərəqəsini təqdim etdim. Artıq əsgər mənim sənədlərimi vermişdi. Çölə çıxmağa bir şəxs gəldi və dedi ki, axtarış olmalıdır və əsgərə göstəriş verir ki, qapını açmayın. Halbuki əsgər ona tabi deyil və əsgər də qapını açmadı. Ondan sonra mənə dəvət elədilər ki, üstünə axtarış getməlidir. Mən deyim, üzəriniz bir ara axtarış ola bilməz. Çölə çıxanda axtarış nə ilə əlaqədar olmalıdır. Və bir müddətdən sonra arası zəng elədilər və onlar xahiş edir ki, bəs bir nəfər gələrək rəisizlə, rəis mamlisinlə görüşmək istəyir. Mən etiqa xatirinə həyata daxil oldum ərdinə və əmin şəxslə, Emin adlı özün şəxslə rəis mavuni idi, bildi ki, rəis mavuniyəm və bildi ki, axtarış aparmaq lazımdır. Mən bir kiçik söhbət elədim və yenə gərgin yaranması üçün mən baxış kesilməsinə icazə verdim. Onlar yenidən artıq üçüncü dəfə həmin o sumkanı yoxladılar və sumkanı yoxlayanda artıq burada qeydləri oxumaq istərdim. Mən təbii ki, icazə vermədim. Dedim ki, sizin belə bir hüququz yoxdur qeydləri oxumaq. Bundan sonra gərginlik başladı. Və həmin Emin deyilən şəxs kiməsə məruzə deyərdim ki, rəisə və o mənə ki, sən rəisin yanına getməlisən. Mən rəisinə görüşmək istəmək, əgər rəis mənə görüşmək istəyirsə, o üçün gəlsin. Ondan sonra mənə qarşı əlin atdı, sanki o cidoda idmançılar güləşir, əlin atdı sinəmdən köynəyini tutdu, dartdı və mənim möhkəm divara itələdi və sanki zoruna aparmaq istəyirdi. Həmin anda əlində olan sumkanı zoruna aldılar və içində olan kovucasını hər şey sirkəliyib tökdülər stol üstünə və axtardılar. Sonra qeydləri oxudular. Qeydləri oxudular, qeydlər özüm üçündür. Mən özüm çətinlə başa düşdüm bu qeydlər nədir. Ondan sonra sanki anlamadılar. Yenə əmin anda sanki buraxmaq istəyirdi. Bir də nəsə fikirləşdi, təzədən rəisə məruzə edir və qeydləri axtı bu səbəb qeydlər rəisin yanına. Və mən orada axtı otaqda, hazır 40-45 dəqiqə otaqda girov qaldım. Həmin müddət ərzində isə yanında da bir nəfər də saxladılar ki, buna mənə nəzarət eləsin. Mən başa düşürəm, mən türmədə hara qazardım ki, bir nəfər də otaqdan nəzarətçi qoydular. Və 45 dəqiqədən sonra gəldilər, qeydləri mənə qaytardılar və dedi, gedə bilərsən. Həmin vaxt Emin mənə çox dəhşətlə kovud qışqa-qışqa danışırdı. Bura müəssisədir, sən kimsən, sənə göstərəcəm, o nə istəyir, yəni Əfqan nəzərdə tutur, o nə istəyir. Mən elə gəldi ki, o nə istəyir sözün o idi ki, məsələn, Əfqan onunla həm Avropa Azərbaycan insanlarla bağlı məruzəçi onunla görüşmüşdü. Ondan əvvəlki Avropa İnsan Hüquqları Komissarı onunla görüşmüşdü və orada Əfqan uzun uzadı yəqin ki, ölkədəki vəziyyət və eləcə də həbsxanadakı vəziyyəti yəqin ki, izah eləmişdi. Yəqin yox, hələ söhbətlər olmuşdu və siyasi dustaqların vəziyyəti. Ola bilər ki, onlardan əsər kesilmişdi. Amma mənə elə gəlir ki, yəni rəis səviyyəsində deyil, bu daha yuxarı səviyyədə idi bu məsələnin olması. Və bu cür oldu və qeydlərə verib mənə çıxasımanı icazə verdilər. Azlıq aksiyası ilə bağlı nə deyə bilərsiniz? Azlıq aksiyası ilə mən də sizin kimi Facebookdan da tanışam. Sonra onun yoldaşı Leyla xanım yazdı və Facebookdan öyrəndim. Və hətta deyəsən, birinci siz mənə məlumat veririz. Ondan sonra Facebooka baxdım. Sonra da Leyla xanım zəng edir. Mən sizi bildiyiniz qədərə mən bilirəm. Və sadəcə Facebookda yazılmışdı. Ölkədə gülünc bir vəziyyətdir. Dustaq vəkilin hüquqlarını müdafiə etmək üçün hacda aksiyası keçirir. Bəlkə də bu tarixdə çox nadir hallarda baş verən bir hadisədir. Yəni, bu dərəcədə vəziyyətdir, vəkilə qarşı münasibətdir. Bir neçə məsələ toxumaq istəyirəm mən başlası o qeydlərə baxılmasıyla bağlı. İstəyirəm
həbs edilmiş şəxslərin hüquq və azadlıqlarının təminatı haqqında qanunda istisna vəkillik və vəkillik fəaliyyəti haqqında açıq şəkildə yazılıb ki, vəkillik prinsiplərinin birinci prinsipi konfidensiallıqdır. Yəni vəkillik və vəkillik fəaliyyəti haqqında qanunun birinci maddəsinin ikinci cümləsi məhz o prinsipi qoyur, konfidensiallıq prinsipi. Elə deyə vəkil sirri deyən var, vəkil etikası var. Bunların hər birində konfidensiallıq deyilir. Hətta qanunda göstərilir ki, vəkillə dustan arasında yazışma istisna olmaqla digər yazılar senzuradan keçə bilər. Dustağın evə göndərdiyi məsələ senzuradan keçə bilər. Hətta orada göstərir ki, dustağın yazısı senzuradan keçə bilər, yox ondan keçə bilər, amma oxuna bilməz. Yazı oxunuşu qadağandır. Amma bunlar nəyəcə dustaq vəkillə o qeydləri götürüb oxumaq istəyirlər, nədən ibarət olduğunu bilmək istəyirlər. Birinci, ikinci axtarışını aparmaz, ona heç bir halda axtarış apara bilməz. Axtarış gəlir cinayət prosesi qanunvericilə tənzimlənir, ya əməliyyat axtarış fəaliyyəti haqqında qanun. Və bunun özünün prosedur qaydaları var. Və onlarda mən qərar tələb edərim ki, axtarış aparacaq, qərar təqdim edin, nə qədər istəyirsə axtarın. Təbii ki, onlar nə qərar biz istədiyimizi axtarırıq. Çox kobud şəkildə davranırlar. Hansı prosesləri izləyir, yəni, hansı prosesləri həyata keçirmişsiniz? Mən keçən şənbə günü, hadisə 5-ci gün olub, 5-ci gün evə gəldim, ondan sonra 6-cı gün mən post vasitəsilə vəkillər kollektivinə məlumat göndərdim ki, baş verənlə bağlı. Bugün də səhər onların vəzifə şəxslərin hərəkətləri barədə, qanun hərəkətləri barədə Salıncıran prokurorluğuna şikayət ərizəsi təqdim etdim, bugün təqdim etdim. Sabah da onun sürətini baş prokurorluğa təqdim edəcəm. Hələ ki, bunlar kimi. Həftə mələkəndə xəbər var mı? Hələ ki, mən də bir məlumat gördüm.